Xurafi məsələlər, məfhumat məsələləri elə məsələlərdir ki, insanın inkişafın qarşısını alır, insan düşüncə cəhətindən geridə qalır. Çox önəmli məsələlərdəndir bu xurafi məfhumat məsələləri və insan da gərək agahlıq olsun ki, bu xurafi məfhumat məsələlərinə gərək inanmasın. Və o vaxtı da ərəblərdə xurafat məfhumat çox geniş yayılmışdı, bu inanclar həddindən artıq. Geniş yayılmışdı və Həzrəti Peyğəmbər də həmin məfhumatla, xurafatla mübarizə aparırdı. Həmişə daim mübarizə aparırdı ki, insanlar rahat düşünsünlər, insanlar şəffaf düşünsünlər, hadisələri şəffaf düşüncə ilə analiz eləyə bilsin. Və hətta Həzrəti Peyğəmbər o xurafatlar ki, Peyğəmbərin fəaliyyətinin sürətlənməsinə səbəb olsa da belə, Peyğəmbər o xurafatlara qarşı həddindən artıq sərt mövqeydə idi. Məsələn, o vaxtı Peyğəmbərin oğlu İbrahim dünyasını dəyişəndə günəş tutulması baş verdi və bir xurafi məfhumata inanan bir dəstə insanlar dedilər ki, baxın, Peyğəmbərin oğlu İbrahim ölüb deyə günəş tutulma hadisəsi baş verib, ay cəmaat, bu Peyğəmbərin oğlu ölüb deyə belədir. Cəmaat da dedi, düz deyir bunlar, inandılar və dəstəklədilər bu fikri və hətta Peyğəmbərə iman gətirməyən qəbilələr belə Peyğəmbərə qarşı artıq iman gətirmək istəyirdilər bu hadisəyə görə. Amma Peyğəmbər neynədir? Peyğəmbər çıxdı, dedi ki, günəşin tutulması, ayın tutulması, yağışın yağması, ildırımın çaxması, bunlar hamısı təbii hadisələrdir, təbiətlə bağlı hadisələrdir, bunlar Allahın nişanələridir, qüdrət nişanələridir. Bunların heç birinin mənim övladımın ölməsi ilə və yaxud doğulması ilə heç bir əlaqəsi yoxdur. Və gedin, ayət namazı qılın, Həzrəti Peyğəmbər orada cəmaata ayət namazı başa salır və cəmaat gedir, ayət namazını qılır. Bu qədər Peyğəmbər səmimi olur, həssas olur belə məsələlərdə. Peyğəmbər orada təsdiq eləsəydi, Peyğəmbərin fəaliyyəti həddən artıq sürətlənərdi. Amma Peyğəmbər o qədər səmimi olur və o qədər həssas olur bu xurafi məsələlərdə, orada belə istəmir ki, insanlar Peyğəmbərə iman gətirməsi xurafi məfhumat əsaslarında olsun. Həzrəti Peyğəmbərin 4 yaşı var idi. Həlimə xanım Peyğəmbərin həm dayəsi olur, həm süd anası olur. Peyğəmbəri səhralığa oynamağa göndərir, boynundan bir dənə göz mıncığı asır Həlimə xanım. Həzrəti Peyğəmbər baxır, deyir, bu nədir belə boynundan asdın? Deyir, bu göz mıncığıdır, yəmən göz mıncığı səni qoruyacaq. Orada Həzrəti Peyğəmbər götürür, boğazından qırır ki, məni qoruyan Allahdır, Allahdan başqa heç bir şey, məxluq, yaradılan bir şey, əşya məni qoruya bilməz. 4 yaşında belə uşaqlığından Həzrəti Peyğəmbər bu cür məfhumatla, xurafatla mübarizədə olub, xurafatın əleyhinə olub həmişə. Və ərəblərdə də qəribə inanclar olub, qəribə məfhumatlar olub, məfhumat inancları olub. Məsələn, o vaxtı quraqlıq çox olardı ərəblərdə. Yağış yağmaq üçün ərəblər inəyin quyruğuna, ağacın budaqlarını bağlayardılar və çıxarardılar bir yüksəkliyə, orada ağacı budaqların yandırardı, alov gəlib inəyə, inəyə gəlib çatanda, quyruğun yandıranda inək nərilti ilə üzə aşağı qaçardı və gəlib deyirdilər ki, bu nərilti göyün guruldaması, bulud guruldamasının əlamətidir və alov da ildırımın əlamətidir və bundan düşünürdülər ki, yağış yağar və yaxud öküzlərin, inəklərin aparırdılar su içməyə, inək su içməyəndə götürüb öküzü şallaqla vururdular ki, öküzün boynunda nəsə bir gözü görülməz bir məxluq var və inək də bu, həmin bu qorxunc bir məxluqu görür deyə gəlib su içmir, qorxur və döyürdülər ki, bu həmin öküzün boynuzundakı həmin gözü görülməz məxluq qaçıb getsin və yaxud gəlirdilər bir kəndə, o kənddə vəba xəstəliyi yayılardısa və yaxud nə bilim, cin müsəllət olardısa o əraziyə, kəndin girəcəyində 10 dəfə ulaq səsi çıxarardılar və sonra kəndə daxil olardılar. Və bu xurafi məsələlər, məfhumatın çoxusu da heyvanlara əzab əziyyət verməkdən başqa bir şey deyildi. Peyğəmbər neynədi? Peyğəmbər gəldi, heyvanın haqlarından danışdı, heyvanın hüquqlarından danışdı, hardansa gedəndə heyvanın
heyvandan hardansa keçəndə, su kənarından keçəndə heyvana mütləq su verin, yem kənarından keçəndə orada mütləq yem verin. Bir nəfərlə söhbət edirsinizsə, heyvanın üzərindəsinizsə, çox danışasınız, düşün, heyvanı çox yormayın, yükündən artıq yük yükləməyin. Qamçı vuranda heyvanın üzünə qamçı vurmayın və bu cür peyğəmbər insanlara heyvanların haqqlarını başa salmağa başladı. Və nə qədər bu cür bunu oxşar xurafi məsələlər var idi, inanclar var idi ərəblərin içində. Məsələn, götürürdülər hansısa bir ərəb səfərə gedəndə bir ağacın budağından bir dənə ip bağlayardı və çıxıb gedərdi. Qaydanda həmin ip əgər yerindədirsə, deməli bunun həyat yoldaşı xanımı buna xəyanət eləməyib. Yox, əgər yerində deyilsə və yaxud bağladığı ip biraz kəsilibsə, nəsə yerindən tərpənibsə, deməli xanımı buna xəyanət eləyib. Və ya ki, hansısa bir şəxs dəli olardısa, cin müsəllət olardısa, həmin şəxsin boynundan nəcasət və ölmüş insanın kəllə sümüyünü asardı ki, bundan həmin dəli olmuş insan şəfa tapar.